Diqqət, Extra Time başlayır. Extra Time. Salam, hörmətli dinləyicilər, ölkənin əsas radiosunda Extra Time efirində bir həftəlik fasilədən sonra sizə proqramı İlkin Babayev təqdim edir. Ümid edirəm ki, əhvalınız yaxşıdır və biz də sizə yaxşı əhval-ruhiyyə arzuluruq. Artıq saat 17:07-ni göstərir və bugün çox maraqlı bir proqram sizə təqdim edəcəyimizi indidən sizə əmin eləmək istəyirəm. Çünki həm söhbətim, həm karım Rüstəm Əfsərlidi, CBC Sport kanalının Şərçilər qrupunun rəhbəri Rüstəm Əfsərli, xoş gəlmisən. Salam İlkin, hər kəsi salamlayıram dinləyicilərimizi də. Ümid edirəm ki, dinləyicilər üçün də bugün sənin də səsini eşitmək xoş olacaq və qarşıdakı yaxın 50 dəqiqə müddətində biz onlara maraqlı bir futbol müzakirəsi təqdim edəcəyik. Elə Rüstəm, başlayaq, amma başlamaqdan əvvəl mən dinləyicilərin də nəzərinə çatdırım ki, proqramımızın bugündən etibarən informasiya dəstəyi sport24.az saytıdır. Təşəkkürümüzü bildiririk həm Ceyhuna, həm də ki, mehmana işlərində uğur arzuluyuruq və 050-25-52-105 bizim WhatsApp nömrəmizdir, 497-51-83 isə telefon nömrəmizdir, bizim də müzakirəmizdə istədiyiniz formada fikirlərinizi bildirə bilərsiniz və elə ötən həftədən, hətta 2 həftədir artıq demək olar ki, əsas müzakirə mövzusu milli komandanın oyunu idi. Slovakiyaya qarşı keçirdiyimiz, əslində ona oyun demək olarsa, həmin o oyun, dırnaq arası olan o futboldan söhbət açacaq. Çünki elə sən özün də oyundan sonra öz münasibətini bildirərkən həqiqətən meydanda yalnız Ramil Şeydayevdən başqa heç bir futbolçunun futbol adına bir oyun sərgiləmədiyini söyləmişdin. Gəlin yenidən əvvələ qayıdaq, milli komandamızdan belə biabırçı bir oyun niyə biz gördük və yaxud da ki, problem nə idi? Yəni futbolçularda, baş məhçidə, bəzən federasiyanda günahlandırır, amma meydanda olan futbolçular və onları oynadan baş məhçinin taktik sxemi idi. Burada kompleks problemləri var. Düzdür, biz indi isti-isti oyundan sonra danışdıq, emosional şəkildə fikirlərimizi dilə gətirdik. Amma məsələn, zaman keçəndən sonra məsələlər biraz başqaca yanaşmağa başlayır insan təbii ki. Çünki oyun bitəndən sonra oyunun təsiri altındasan, meydanda olanlar və prinsipçi oyundan sonra sənin, yəni televiziya olsun, radio olsun, maksimum yarım saat, 25 dəqiqə vaxtın var ki, meydanda baş verənlərin mənzərəsini çatdırasan insanlara. Çünki hər şeydən əvvəl həmin anda insanları məsəl maraqlandırır. Yəni meydanda nə baş verdi, niyə belə oldu, kim günahkardır? Və yalnız ondan sonra artıq müxtəlif debat tipli verilişlər var istə televiziyada, radioda bu vəziyyətdən necə çıxmaq olar, səbəblər daha qlobal, daha geniş səbəblər hansılardır və bunları necə aradan qaldırmaq olar. Yəni, əgər sırf biz oyundan danışsaq, mənə gəlir ki, burada ən birinci, ən başlıca səbəb futbolçuların mənim anlamadığım və yəqin ki, heç kimin anlamadığı dərəcədə tam olaraq məsuliyyətsiz demirəm, mübarizəyə hazır olmamaları idi. Çünki mən inanmıram ki, futbolçu meydana məğlub olmaq üçün çıxır. Heç bir futbolçu meydana belə çıxmır. Hətta biz özümüz öz aramızda media turnirində və yaxud elə-belə jurnalistlər yığışıb futbol oyununda da meydana qalib gəlmək üçün çıxır. Yəni futbolçu da şübhəsiz ki, bunun ambisiyası qalib gəlməkdir. Amma hətta bütün dostluq münasibətlərimizi bir kənara qoyuruq. Kənara qoysan əlbəttə və başlayırsan sırf çünki 90 dəqiqənin sonunda və yaxud 1 saatın sonunda indi həvəskar futbolda yekun nəticədə səni məmnun salan nəticə olur. Yəni hesab olur, oyun olur və s. Yəni futbolçu düşünürəm ki, təbii ki, meydana qalib gəlmək üçün çıxırdı, amma həvəskar futbolun peşəkar futbolundan fərqi ondan ibarət ki, həvəskar futbolçular oyundan sonra məğlub olsalar belə, yəni də buna çox faciəvi yanaşmırlar. Yəni amma peşəkar futbolçuların işi peşəyə sayğıdır. Aha. Və istənilən bir peşəkarın da, hər birinin özünün peşəsinə sayğıdır və futbol da həm də bir sosial layihə kimi, sosial yükü olan bir məfhum kimi İnsanların diqqət mərkəzindədir və digər idman növləri arasında ən çox seçilən, ən çox azarkeş olan insanlar idman növlərindən biridir və bəlkə də birincisidir. Burada artıq iki qat məsuliyyət düşür peşəkarın üzərinə. Birincisi özü üçün, öz adı üçün oynamaq, ikincisi azarkeş üçün oynamaq və əsas məsələ sən bir böyük bir ölkənin bir əsas komandasının formasını geyimisənsə, artıq digər həm şəxsi, həm də deyək ki, sosial yük məsuliyyətdən çox sənin üzərinə artıq bir vətəndaşlıq missiyası da gəlir düşür də. Yəni fikrimi ora çatdırıram ki, yəni peşəkarların həvəskarlardan fərqi ibarətdir ki, peşəkarlar bu cür durumlara hazır olmalıdırlar. Ona görə yəni onlar peşəkarlar. Yəni mən demirəm ki, onlar meydana məğlub olmaq üçün çıxmışlar, amma fakt oldu ki, onlar bu psixoloji baskıya nə mental, nə fiziki, nə psixoloji cəhətdən hazır deyillər. Mental birinci onların içindədir, qəlbindədir, psixologiyaların içindədir. Gəldi artıq fiziki və taktiki. Bu
gəlir futbolçunun özünün peşəkarlıq xüsusiyyətləri, səriştəsi, necə futbol oynayır və məşqçilərin onları oyuna hazırlamaq. İndi sən həmin o futbolçuları məsələsi. Belə deyim ki, peşəkarlarla həvəskarlar arasında bir seçmə məcbur elədin. Yəni biz bu gün daha doğrusu Slovakiya ilə oyunda meydana çıxanları həvəskar olaraq dəyərləndirə bilirik. Həmin yəni həmin o futbolçular ki, sənin söylədiyin o peşəkarlıq səviyyəsində oyun nümayiş etdirmədilər. Bəli. Amma gəl nəzərə alaq ki, o futbolçular da elə bundan əvvəl də meydanda idilər. Həmin o futbolçular da heyətimiz elə genişdir və dəyişmir də. Necə olur ki, o futbolçular əvvəl oynayırdılar, məhz Slovakiya ilə oyunda biz o ümumiyyətlə heç bir oyun görmədik, heç kim mübarizə aparmadı. Əslində ki, lap dərinlikdən biz necə deyirlər, qazmağa başlasaq, aşağı yuxarı 27 ildir milli komandamız var. 27 ildir nəticələrimiz budur. Yəni bizim barmaqla sayılacaq qədər uğurumuz olub da, düzdür. Yəni biz hər seçmə mərhələdə bir qələbə və yaxud bir heç şeyə ən yaxşı aldı. Sevindiyimiz hallarda iki qələbəyə, o da özümüzdən daha a priori zəif olan cırtdan rəqiblər, məsələn San Marino tipli rəqiblərlə görüşdə də iki qələbəyə sevinmişik deyək. Və maksimum da yəni 4 xal, 6 xal, 7 xal toplamışıq. Ya 5-ci yer tutmuşuq, ya məsələ xal məsələsi deyil axı. Nə edirəm? Mən nəyə gətirirəm sözümü? Yəni qlobal olaraq ciddi bir şey faciə baş verməyib. Yəni Azərbaycan futbolunu 15-20 il əvvəl 20 il əvvəl sonuncu dəfə Azərbaycan milli sən oyununu izləyən azarkeş gəlib 20 il sonra yenə bu oyunu izləsə deyək ki, elə həmin Azərbaycan millisidir. Aşağı yuxarı belədir. Bəli. Düzdür. Yəni biz bilirik Azərbaycan milli komandasının səviyyəsini. Amma bizim gözləntilərimiz 20 il əvvəllə müqayisədə daha yüksəkdir. Çünki biz, mən onu efirdən sonra da, oyundan sonra da dedim, efirdə dedim və indi də deyirəm. Çünki biz 90-cı illərin sonlarında, deyək, 90-cı illərdə nəyisə güzəşə gedirdik ki, biz hələ yeni müstəqillik qazanmışıq, hələ bizim futbol təsərrüfatımız müəyyən bir müddət dağılıb və biz hələ onu yeni-yeni qurmaqdayıq. Elə bir nəsil formalaşıb ki, artıq itmiş nəsildir və onun yerinə yeni nəsil gəlməlidir, yeni gənc futbolçular gəlməlidir və onları yetişdirməlidir. Nə olduysa 20 il keçib yenə eyni səviyyədəyik. Yəni, böyük olaraq gözləntilərimiz böyüyüb deyə, biz məsələlərə artıq bu məğlubiyyətlərə daha faciəvi yanaşmağa başlamışıq. Amma aşağı yuxarı prinsipçilə Azərbaycan milli komandasının nəticələri bəlkə də bunun səbəbi klublarımızın Çempion Liqası və Avropa Liqası arenasında bəli, oradakı uğurlar ki olur. Bəli, qrup mərhələsi və s. artıq necə ki rəqiblərimizin gəlməyini bəzən rəqibə baxırıq ki, bu zəif rəqibdir və s. Yəni, 15 il aşağı baxmağa başlamışıq. Biz deyərdik ki, biz birinci mərhələdə deyirdik ki, mərhələ keçməsə faciədir. Biz özümüz özümüzə gülərdik ki, yəni bu nə deməkdir? Necə faciədir? Amma indi artıq bizim üçün klublar üçün birinci mərhələni keçməmək, tox ki Qarabağ və Neftçi üçün bu gün indi biz qarşıdakı püşkətmadan danışanda yenə bu fikirə gələcək, amma yəni müəyyən məndə faciədir. Yəni gözləntilərimiz böyüyüb. Futbol təsərrüfatımızda da müəyyən uğurlar olduğuna görə klubların uğurları, milli komandanın məsələn 2 seçmə mərhələ əvvəl, ötən seçmə mərhələdə Prasineçki ilə biz 7 xal topladıq, 3 oyuna 7 xal topladıq və bir-bir birinci yerdə getdik və hətta sensasiya yaxın idik və bir xalq olaraq, futbol cəmiyyəti olaraq, ictimaiyyət olaraq nəyəsə inanmağa başlamışdıq. Yəni mən deyirəm ki, millidə Azərbaycan futbolunun səviyyəsi artıb. Bunu görməzdən gəlmək doğru deyil. Yəni, nəyəsə müqayisə eləsək, 15 il əvvələ müqayisə eləsək, Azərbaycan futbolunun səviyyəsi artıb. Amma səviyyə artmaqla paralel bizim gözləntilərimiz də artıb və bu proporsional deyil. Amma gəl razılaşaq ki, bugün biz klublarımızdan uğur gözləyirik, uğur qazanırlar və onların timsalında biz milli komandadan da nəticə gözləyirik. Amma klublarımızda mübarizə aparan futbolçuların böyük əksəriyyəti legionerlərdir. Bəli. Milli komandamızda isə yerli futbolçulardır. Yəni burada artıq səviyyə öz sözünü deyir. Deyir. Milli komandanın son iki qarşılaşmada mənim fikrimcə məğlubiyyətinin ən birinci səbəbi, təəssüf ki, Azərbaycan futbolunda əsas səbəblərdən biridir. Birinci demək, bir neçə əsas səbəb var. Onlardan biri Azərbaycan futbolunda son gedən, son vaxtlarda gedən cərəyan edən ikitirəli prosesidir. Burada artıq yəni, qruplaşmalar, qrup bölgüləri, o mənim adamımdır, bu mənim adamım deyil məsələləri. Yəni bunu biz Qurban Qurbanov milli komandanın baş məşqçisi olanda Millətlər Liqasındakı uğursuzluqdan sonra da bu məsələlər gündəmə gəlmişdi. Kimsə futbol oynamaq istəyir, kimsə futbol oynamaq istəyir. İndi də var. Anlayışı. İndi də bəli, bu məğlubiyyətdən sonra yenə artıq əks cəhətdən belə bir düşüncələr ortaya çıxıb, kimsə futbol oynamaq istəyir, kimsə oynamaq istəmir. Mən bunu öz adımla deyirəm, mən bunu dəfələrlə demişəm və bunu usanmadan, yorulmadan lazım olsa səhərə qədər təkrarlayacağam. Əgər şəxsən mən özümdən danışıram, bir jurnalist kimi idman, ancaq mənim həyatım idman jurnalistindən aşağı yuxarı ibarətdir. Əgər mən bunun belə olduğunu yəqin bilsəm, həmin bildiyim an sənətimi dəyişərəm. Çünki bu şeyi artıq şərh eləməyin mənası yoxdur. Bütün bunlar ancaq yalandan öz-özünə aldatmaq deməkdir. Mən bunlara inanmıram, inanmaq istəmirəm. Amma istənilən halda belə bir ikitirəlik var. Yəni burada Azərbaycan futbolunda belə bir konflikt formalaşdı. Bu süyünüdür, təbiidir, başqa məsələdir. Ha. Amma belə bir konflikt formalaşdı. Və bu istər-istəməz qeyri-sabitliyə və çaxlaşmaya gətirib çıxarır. İkinci səbəb, bu birinci səbəbdir. Və bu Azərbaycan futbolunda ümumiyyətlə son vaxtlarda olan çaxlaşma və qeyri-sabitlik. İkinci səbəb, milli komandanın baş məşqçisinin futbolçularını tanımamasıdır.
Və bu da kompleks səbəblər doğurur. Daha doğrusu kompleks səbəblərdən doğur. Bu barədə danışacağıq. Telefon xəttində dinləyicimiz var. Sport 24.a saatinin informasiya dəstəyini sizə ekstra tam proqramını təqdim edirik. Hörmətli dinləyicilər 050 25 52 105 bizim WhatsApp nömrəmizdir. 497 51 83 də telefon nömrəmiz. Yer gəlmişkən efrimiz hal-hazırda mənim şəxsi profilimdən də canlı yayımlanır və sənə də suallar gəlib. Onları da salamlar, salamlar. Oxuyacağam. Dinləyicimizi eşidək. Salam əleyküm. Salam əleyküm. Kiminlə danışırıq? Adım Abdullahovdur, Binə qəsəbəsindən. Lap yaxşı. Buyurun, konkret olaraq sualınızı verin ki, eşidək sizi. 62 yaşım var, ömür billahi futbolla maraqlanmışam. Bax, yadınızda olur, millinin baş məşqçisi Braziliyalı idi, Braziliyalı. Bəli. Gedəndə nə dedi? Dedi ki, məni işləməyə qoymadılar. Açıq aşkar dedi də bu. Götürək 1986-cı ildə SSR-nin yığma komandasının baş məşqçisi Valeriy Lobanovskini. Eşidirsiniz? Buyurun. Valeriy Lobanovskini. Polidro dedin ki, komanda gələrdi ki, bütün səlahiyyəti hər şey eləyir sənə. Onda da seçmə oynadı, Vengriyanın yığması aləmi dağılırdı. Nə oldu? Birinci oyunda 6 da vurdu Vengriyaya. Lobanovskini bir daha komanda gələrdi ki, gəl görəsən. Yəni, indi sözünüzün mahiyyətini tam olaraq izah edin, millimizlə bağlı fikrinizi. Bizim milli komandaya xaricdən məşqçi lazım deyil. Çünki İnsanın mənliyini, hər şeyini öz vətəndaşı bilər. Öz vətəndaşına da komisara hər vermək lazımdır ki, qoy bu komandan yetişdirsin, deyirlər ki, şeylə bu yığma düzəldilməz. Verin vaxtına, qoy işləsin. Qoy işləsin, baxın Türkiyənin komandasına. Valla billas, düzüldür əsrəyə, milli himni oxuyla, bizim sən çoxsa himni bilmir. Əsrəyə, ne yakırız, mənə şey var. Aydın bir. Himni oxuyla, bilmir, oxuyla. Özür dilerim, oyuncu oyuncu. Çünkü deyik, ben bunu ağırım, ağaç ağırım. Özlemi, bir daha Karabağ'a kapıla, Afrika'nın kapıla geldi. Falan kapıla, ağaç verdi. Büyük inşallahımız yetişir. Bunu sağla, eller oldu kapıtanın daha. Bu olmaz efendim. Aydındır. Təşəkkür edirəm, bu barədə danışacağıq, amma dinləyicimizin sualına qaydaq. Haradasa, mən qısaca deyim sizə bizim dinləyicim, təşəkkürlər dinləyicilərinə görə. Hər şey bu qədər sadə deyil. Amma haradasa həqiqətçiləri var dediklərində. Var. Və bizə yazırlar. Yazanları qısaca olaraq mən nəzər yetirim. Rüstəm Allahverdiyev bizi salamlayıb. Hətta Kişinyovdan salamlar deyib. Bu da artıq bir işarədir. Mənə elə gəlir. Kişinyovdan olması hal-hazırda Rüstəmin. Nefsi, dinləyicilərimiz kimsə bilmirsə bilsin. Nefsi əməkdaşı, Nefsi Fulukun əməkdaşıdır. Bəli, mətbuat xidmətinin rəhbəridir. Və Kamran Yaqubov yazıb. Nefçimizdən bu ilinə gözləyirsiniz. Bu barədə danışacağıq. Davud Kərimi salamlayıb sizi. Ulduz bizim dinləyicilərimiz var. Bundan başqa Toğrul Rəmzəli deyir ki, Rüstəm maşallah ürəyi dolu gəlib və daha bir sual var. Tofiq Mustafayev bizə salamlayıb, hamınızı salamlayıram. Çox xoş adam sizi görməyimə deyib. Təşəkkür edirik. Toğrul Rəmzəli soruşub ki, Rüstəm uşaqdan Neftçi fanatı olub. Bəs bugün belə bir sual ünvanlayıb Rüstəm sənə. Cavab verməliyəm. Təşəkkürlər, sağ ol. Görə uşaqlıqdan Neftçi fanatı azarkeş olmuşum. Əgər gəl ki, yəni Bakıda doğulub böyüyən insanların o zamanlar prinsipə başqa bir seçimi də olmur. Amma bir məqam var ki, bugün siz artıq çalışmışam da azarkeşdi, hə, olsun Neftçi azarkeşi yəm də deyə bilərəm, amma bunun fəaliyyətə elə bir adiyyəti yox. Çünki işinizdə sırf peşəkarlıq naminə tamaşaçı üçün maraqlı deyil. Rüstəm Əfsərli və yaxud İlkin hansı komandanın azarkeşidir? Əlbəttə, nə maraqlıdır. Neftçi azarkeşinə maraqlıdır ki, məsələn, Rüstəmin də İlkin Neftçi azarkeşi olmasa. Amma efirdə yox. Amma efirdə onu hiss etdirməməsi. Bəli, tamamilə doğru. Təbii ki, Neftçi Qarabağ oyununda gedirsə, bu barədə yəqin ki, elə bir... Yəni, mənə yəqin insanlar başa düşürlər ki, iş naminə obyektiv olmaq lazımdır. Hörmətli nəcər, siz hal-hazırda ölkənin əsas radiosunda, Azərbaycan radiosunda Eksatam layihəsini dinləyirsiniz. Hörmətli bizə işidənlər, Sport 24.az saytı informasiya dəstəyini göstərir bizə. 050 25 52 105 WhatsApp nömrəmizdir və studiyamızın qonağı isə CBC Sport kanalının şərhçilər qrupunun rəhbəri Rüstəm Əfsərlidir. Rüstəm, baş məşqçi məsələsində qalmışdı. Hə, fikrimi tamamlayın ki, milli komandanın ulusu ilə bağlı dedim axı, lap əvvəldə dedim ki, oyundan sonra emosional çıxış başqa, o bir müddətdən sonra analiz eləyəndən sonra isti-isti düşüncələr artıq, o əsəblər soyuyandan sonra daha artıq, belə deyək, yəni
yaradıcı yanaşmağa, düşünməyə çalışırsan, səbəblər axtarmağa çalışırsan. Birinci dediyim, bu mənim mövqeyim budur. Azərbaycan futbolunda müəyyən bir qeyri-sabitlik təəssüf ki, bu süni və yaxud təbii, bu yenə deyirəm, başqa söhbətə mövzusudur, amma belə bir çaxınlaşma var. Və bu istər-istəməz təsir edir futbol təsərrüfatımıza. İkincisi, milli komandanın futbolçularını, Azərbaycan milli komandasının yeni baş məşqçisinin yaxşı tanınmasıdır. Bu da kompleks səbəblərdən doğan bir şeydir. Çünki geç tapıldı Nikola Yurçeviç, yəni yadınızda hələ fevral ayıydı, hələ komandamızın baş məşqçisi müəyyənləşməmişdi. Nə qədər deyilsək ki, təbii ki, vaxt var idi, bir ay, iki ay tanımaq olardı, çox çətindir. Çünki ümumi olaraq futbolçuların fiziki durumu və onların texniki, taktiki xarakteristikasının anlayışı ola bilərmi mütəxəssisin? Üç oyuna baxıb dərhal fikir yürütmək mümkündür. Amma bir də şəxsi keyfiyyətlər, xüsusiyyətlər var. Həmin o şəxsi xüsusiyyətlər böyük rol oynayır bu mənada. Efirdə Rüstəmə zəng vurmun, xahiş edirik hal-hazırda, çünki bəli. Buna görə də yenə də söndürüm mən. Telefonu üzr istəyirəm. Sən indi deyirsən Yurçevicin komanda da bir sənə. Məsələn mən kifayət qədər vaxtı olaq sonra. Vaxt var. Amma bu oyunlara qədər vaxtı oldu. Yenə deyirəm, texniki taktiki cəhətdən hər tanıya bilər. Amma hamını tanımağı şəxsi xüsusiyyət olaraq. Gör mən məsələn problem deyil də. Demək ki, mən telefonu söndürdüm. Şəxs olaraq tanımaq mümkün deyil. Məsələn məndə məlumat var ki, bu barədə, bu ekskluziv məlumatdır. Az çəkməyəcəm, bizim dinləyəcəyimiz bunu bilsinlər. Bəzi futbolçular pul davası edib. Milli komandada. Bəli, milli komandada oyundan qabaq. Və hətta mən eşitmişəm ki, futbolçulardan biri əvəz etmədən meydana daxil olmaq istəməyib. O hətta açıqlanmışdır, İksə İsayev. Bəli, İsayev. Bu böyük bir abırçılıqdır. Yəni bu adam hələ birincisi Azərbaycanlı olmamadığı tam bəlli deyil. Lap olsa da Azərbaycanlı, lap tək milliləşdirilmiş kimi gətirilmişdir. Ya 5 dəqiqə oynamaqdan imtina edib, düzdür, futbolçu öz motivlərindən olacaq. Bunu izah eləyəcək ki, mən 70 dəqiqə isim hərəkətləri eləmişəm. Niyə 5 dəqiqə oynamalıyam falan, bu başqa məsələdir. Amma sənə milli komandaya gəlmisənsə 5 dəqiqə doldu oynamalsan, Dəniz Yılmazı, Prosineşki bu məsələyə görə milli komandaya bir də çağırmadı. Onun pul məsələsinə qayıdaq yenidən, mən istəyirəm bu məsələni. Bu dava olubdur. Yenə hər şeyə şəxsi prizmadan yanaşmaq lazım ki, mən anlayıram, əlbəttə hər kəs pul üçün mübarizə aparır, yəni həyatda hər kəs onun üçün çarpışır, vuruşur, həyatın qursun, ailəsini dolandırsın, amma bəzi məsələlər var ki, milli dəyərlər var. O etik deyil hər şeydən əvvəl. İkincisi ki, doğrudan da bu dəyərlər var. Çünki həmin anda artıq pul haqqında fikirləşən futbolçuya məşqçi inanmağı amma bir tərəfdən məsələ. Də futbol federasiyası, yəni hətta AFFA SOCAR belə milli komandanın futbolçularına kifayət qədər o məbləği ödəyir oyunlardan sonra. Hətta bəzən çox ödəyir. Bəli, çox ödəyir. Dəfələrlə çox ödəyir. Bəli, hətta çox ödəyir. O pulu alan futbolçu niyə hər hansı müəyyən bir məbləğin davasını eləsin? Demək ki, hansısa məbləğin dava edib. Yəni mən dediyim odur ki, bütün ümumiləşdirsək. Nazarov ona da arada hallanmışdı. Nazarov hallanır, yəni bir neçə digər futbolçu hallanır. Yəni mən tam detallara varmaq istəmirəm, çünki bu biraz incə məsələdir və fərdi şəxsi məsələdir. Ona görə yəni demək istəyirəm ki, ümumi mənzərəni sadəcə çatdırmaq istəyirəm insanlara ki, vəziyyət belədir və bu anda burada artıq yerli məşqçi olanda, tutaq ki, Yurçevicin əvəzində hər hansı bir yerli mütəxəssis olsaydı, o hər futbolçu, necə deyirlər, mən müfadəmə görə üzr istəyirəm, amma yəni qeyd etdik deyiləsində, cikinə bikinə də bələddir, deyirlər. Bəli. Amma Yurçevic tanımır. Futbolçusunu tanımır. Kim hansı xüsusiyyətə malikdir, kim döyüşkəndir, kim 90 dəqiqə mübarizə aparacaq, kimin gücü çatması da sona qədər vuruşacaq, bunu tam olaraq tanımır. Amma hansı yerli mütəxəssis, təbii ki, onun da özünün mənfi cəhətləri var, Yurçevicin də mənfi və müsbət cəhətləri var. Amma bu mənada tanımaq. Heyətə çağırılan futbolçular aşağı yuxarı eyni futbolçular. Başqa yoxdur, yəni, onsuz da. Həmin o futbolçular, yəni, sən deyirsən cikinə bikinə bələd, onsuz da eyni futbolçular çağırılır. Qurban Qurbanovun dövründə də kimə hansı məqamda güvənmək məsələsi var? Kimə hansı məqamda güvənmək məsələsi? Ehtiyatda olan futbolçulara kimə güvənəcəyidi Yurçevic? Kimin mübarizə aparardı? Burada bir sənəcə əgər ki və təbii ki taktiki tərəfə keçdi. Yurçevicin səhvləri çoxdur. Macaristanla görüşdə səhvləri çoxdur. Birincisi hücum planında etdiyi start seçimizə pis idi və dəyişikliklər də gecikirdi və biz bunu dəfə demişdik. Slovakiya oyundan əvvəldə həyəcan təbiri kimi salınmışdı, deyilmişdi mütəxəssislər tərəfindən, jurnalistlər tərəfindən də. Eyni mənzərəni Slovakiyada gördük. Bəli, mən hətta sizin kanalda yayımlanan bu oyundan sonrakı mətbuat konfransında belə Yurçevicə iradımı bildirdim ki, yəni gecikir əvəz etmələr. Hətta bir məqamda vardı ki, o döyüşməkdən söhbət düşmüşkən sən də deyəsən efirdə sonradan izlədim bu barədə demişdin. Milli komandanın yalnız bir futbolçusu sarı qalıb. O da ki, ikinci xəbərdarlıqdan sonra alır. Bəli. Yəni deməli mübarizə olmayıb meydanda. Dinləyicimizin zəngini qəbul edək, çünki dinləyicilərimizin də ürəyi doludur. Eşidək. Salam əleyküm. Salam əleyküm. Kiminlə danışırıq? Axşamınız xeyir. Axşamınız xeyir olsun. Arif müəllim. Arif müəllim, çox qısa olaraq sualınızı ünvanlayın, zəhmət olmasa. Qısa olaraq sualımı ünvanlayıram. Siz deyirsiniz ki, hər hansı bir məşqçi gəlsə eyni oyunçular salacaq da, düzdür? Yəni hal-hazırda Azərbaycan milli komandasının təxminən ən futbolçu. Xarici məşqçi gəlir, eyni oyunçuları heç tanımır salır. Bəli. Qurbanov özü gəlir də buna bir imkan verirdilər, belə olsa 2020-ci ilə kimi bu aparaydı oyunu komandanın arxasınca. Ən uzağı o da çıxarda bilməyəcəkdi də. Pulu özümüzünkünə verir də qardaş, bu xariciyə verib 5-1 Qurbanov olsa o 5-1 uduzmayacaqdı.
Aydın, təşəkkür edirəm, minnətdarıq, çox sağ olun. Qurban Qurbanovla bağlı məsələ, fikir edirdik. Maraqlı mövqeydi. Yəni, bu... Əslində, yəni, yerinə düşən iradı. Sadəcə burada bir məsələ var idi ki, Qurban Qurbanovun rəhbərliyə edildiyi dövrdə zaman göstərdi ki, iki işi bir yerdə aparmaq mümkün deyil. Yəni, əvvəlcədən, əgər məsələn, şərt şunda kəsilsəydi ki, siz, yəni, qalın milli komandada 6 illik layihəmiz var, bu işi görün filan, amma paralel olaraq bu iş getmədi. Bunu biz görürük. Təbii ki, razılıq, həm Qarabağda işləmək, həm də olmadı. Yəni, bu da artıq hər iki tərəfin seçimində hörmətlə yanaşmaq. Şahin Şahverdiyev salamlayıb, salamlar hər ikinizə, təşəkkür, sizə də salamlar olsun. Nicat yazıb, bizə Azərbaycan futbolunda nə dəyişilməlidir ki, 15 il sonra da rüsvayçı məğlubiyyətlərlə məyus olmayaq? Belə bir sual verilir. Bu 20 dəqiqəli, yarım saatlıq, bir saatlıq verişim mövzusudur deyil. Amma ümumilikdə əgər tezislərlə geçsək, yəni mən çox orijinal olmayacağım. Əgər ki, bunu istənilən azarkeş də, mütəxəssis də bu fikri irəli sürəcək. O başqa məsələ ki, bunun icrasını kim aparacaq, necə aparacaq, bu olacaq yoxsa yox. Ən birinci əlbəttə ki, bizdə mütləq uşaq futboluna diqqət artırılmalıdır. Bu nöqtədən ki, təəssüf ki, Azərbaycanda uşaq futbolu, gənc futbolu klublara lazım deyil və onların fəaliyyəti bərbaddır. Bu hansı formada mərkəzləşməlidir kimi səlində? Ya bu qurum olmalıdır ayrıca, ya federasiya bunu mərkəzləşdirməlidir. Çünki akademiya yalnız Qəbələdə nisbətən ürəyə çalmadı. İndi bilmirəm, bundan sonra nə olacaq? Yəni 3-5 akademiya yaradılmalıdır, federasiya bunları nəzarət eləməlidir və təbii ki, federasiyanın o akademiyaların başı üzərinə qoyduğu insanlar da bu işlərin peşəkar olmalıdır. Ya bu əcnəbi olmalıdır, ya böyük futbol məktəblərinin təmsilçiləri olmalıdır. Elxan Məmmədov da elə burada olanda akademiyalarla bağlı sual verdim və cavablandırdı ki, biz akademiyalara, klublara, daha doğrusu akademiya üçün pul ayırırıq. Amma klubların rəhbərləri həmin o pulu klubu, əsas komandaya yönləndirir. Çünki klubun rəhbəri deyir ki, sən çempion olmalısan. Bəli. Klub rəhbəri deyir ki, qardaş, mən burada 3 günlük, 5 günlük gəlmişəm. Mən uğur qazanmasam baş məşqçi olsun və ya klub prezidenti olsun. Mən işdən göndərəcəklər. Niyə qoy mən tarixə adımı klubun tarixinə yaxşı salım da, niyə pis salım ki? Düzdür. Uşaq futbolunda çünki pul ayırmağın perspektivi bir neçə il sonra görünəcək. O adam bir neçə il sonra klubda olacaq, olmayacaq və yaxud onu kimsə xatırlayacaq, xatırlamayacaq. Bu biraz belə deyirlər, ritorik sualdır. Yəni bu anlam bir şey deyil. Yəni o da nadir hallarda o xatırlayacaqlar. Amma bu gün nəticə versə, bu gün Neftçi çempion olsun, Qarabağ çempion olsun, Qəbələ çempion olsun, o klubun prezidentinin də baş məşqçisinin adı düşdü tarixə. Adam falan ildə komandanın çempionluğu və salam. Və azarkeşlər də ona daha layiq yanaşmaya başlayacaqlar. Yəni açıq demək lazımdır. Bu gün hansısa klub, bu gün Neftçi deyək. Yəni çalışdığım, çox yaxşı, şəhər daxilində çox yaxşı bildiyim klub. Neftçi bu gün yalnız uşaq futbolunda gəncləşməyə, bugünkü Qəbələnin getdiyi yolla getsə, bir neçə il heç nə olmayacaq. Amma sabah diş görülsə, 5 ildən, 7 ildən sonra nəticə olacaq. Amma bu gün klubun prezidenti fikirləşir, mən 7 il bundan sonra burada qalacağam. Mənə bu işə imkanı verəcəklər, yoxsa yox. Bu gün nəticə olmasa azarkeş boğacaq klubu. O da fikirləşir ki, mən azarkeşlə bir də başa gəlməliyəm. Mən azarkeşin ehtiyaclarını ödəməliyəm, uğur ehtiyacını ödəməliyəm. Həm də digər tərəfdən akademiyaya yönəltməliyəm. Ən yaxşıdır ki, bu il çempion olum. Bir əhval ruhiyyəmiz yaxşı olsun, azarkeşlər özümə tərəfdən. Bəlkə biraz sonra fikirləşərik. O da elə ondan sonra fikirləşərik, gedə. Yəni bu mənada yekunda klublara bu lazımdır. Bu bir. İkincisi, mütləq Azərbaycan futbolunda futbol iyerarxiyası formalaşmalıdır. Mütləq birinci divizyon normal səviyyədə olmalıdır. Başa düşürsən. Region liqası yaranıb. Əla ideyadır. Çox yaxşı təbliğ olunur. Çox böyük. Amma region liqasında gənclər oynamır. Gənclər də oynamır. Yəni nəyi deyirəm mən sənə? Həvəskarlardır. Onu hansısa formada daha yarım, heç olmasa yarım peşəkarlaşdırmaq kimi orada futbolçular da pul alsınlar, gənclər orada oynamağa başlasınlar. Yəni orada çox böyük coğrafiya var. Azərbaycan futbolunun ən böyük coğrafiyası region liqasında. Hər kəs demə ona ki, bir çox bütün regionlar təmsil olunublar. Oradan artıq birinci divizyona heç olmasa bir komanda, hər il bir komanda namizəd olmalıdır. Birinci divizyon bugünkü birinci divizyon haqqında heç adam danışmaq istəmir. Bugünkü birinci divizyon haqqında. Yəni yarısı üzr istəyirəm, qondarma klublardır. Çünki məcburən federasiyanın pulunun hesabına yaşayırlar. Say olsun. Digərlər də klubların əvəzici komandalardır. Sıfır mübarizə. Çünki orada klubların əvəzici komandasını orada saxlama mənası yoxdur. Yəni çempionatda, yəni lap gəldi birinci olmaq. Olmasa da qalacaq 4 komanda. Birinci divizyonda keçməyə mənası olmur. Ona görə bunu necəsə bir çarə tapmaq lazımdır. Hansısa formada. İndi bir məsələ var Rüstəm. Bu məsələlərin hamısında özümüz də sosial şəbəkədən izləyirik. Azarkeşlər və s. futbol federasiyasını günahlandırırlar. Federasiyanın yəni bütün məsələlərdə federasiya AFFA rəhbərliyi və s. bütün bunları dilə gətirirlər. Yəni açıq danışaq. Bu gün əgər biz hansı ki futbolumuzdakı o problemlərdən danışırıqsa, klublardan hamı razıdır, federasiyadan hamı narazıdır. Yəni, bugün həqiqətən AFFA bütün bu məsələlərin kökündə dayanır. Yox, əlbəttə. Yəni, burada bir sənəsə, hər şeyə biraz real yanaşmaq lazımdır da. Düzdür. AFFA Azərbaycan futbolunda, futbol təsərrüfatında baş verən proseslərə cavabdeh qurumdur. Bu məsuliyyəti kimsə
çəkebilməz kənara. Bəli, yani boynundan atabilməz Afat. Bunu atmaq mümkün deyil. Amma anlamaq lazımdır ki, bugün milli komanda oynayan futbolçuları AFFA'nı yetişdirmək imkanı yoxdur. Hı. AFFA sadəcə bunu, bu futbolçuların daha yaxşı yetişməsi üçün zəmin yarada bilər. Yəni qanun ve futbol qanunvericiliyi ilə, tutaq ki, deyək hansısa tələblərlə və prinsipcə tələblər də çox yüksək qoyulur klublara. Klublara tələblər qoyulur ki, sənin normal infrastrukturun olmalıdır, qardaşım. Sənin normal meydançan olmalıdır, sənin yaxşı uşaq futbol məktəbin olmalıdır ki, UEFA-dan pullar ayrılır və AFFA-dan da pullar ora ödənilir. Normal tələblər. Yəni bu şeylər qoyulur. Başa düşürsüz? Yüksək lig, niyə Premier Liqada komandaların sayı azdır? Çünki AFFA-nın qoyduğu tələb, yəni UEFA ilə birgə tələb qoyduğuna ibarət ki, klublar normal formalaşmış, normal maliyyə dəstəyi olan klublar olsun. Düzdürmü? Amma yenə də yekunda gəlib sən gəlir 8 komanda düzüb qoşuruq. Yəni zorla deyirik. Yəni biz bu gün deyirik ki, niyə gəlmir klublar, amma vaxtilə Araz Naxçıvan komandasının gəldi, 3 aydan sonra çıxdı, getdi. Yəni nə deyirəm? Mən bu gün Azərbaycan çempionatını mütləq və həmin o nələr dəyişilməlidir sualının davamı ondan ibarətdir ki, birinci divizyonun artıq qapını döyməlidir Premier Liqa üçün, çünki mən Premier Liqaya çıxacağam. Və Premier Liqada da burada detallar var. Məsələn, limit, məsələn mən də limitin ləğv olunmasını tərəfdarıyam. Mən də. Yelif, amma komandaların sayı çox olmaq şərti ilə. Və 12 komanda olacağı halda da 12-si də çempion ola bilməz, bunu anlamaq lazımdır. Bu komandalardan 3-ü 4-ü öz futbol məktəbini formalaşdırmağa, öz futbol üslubunu formalaşdırmağa çalışmalıdır. Yəni bu gün Tovuzda mən düşünürəm ki, Tovuz əhalisinin Tovuz camiyasının. Əgər belə düşünmürəm, səhv düşünürəmsə, yəni məni bağışlasınlar, amma mənim düşüncəm belədir və səmimiyyəm bu mənada. Tovuzun, Tovuturanın çempion olmasına o qədər də ehtiyacı yoxdur. Tovuz sadəcə istəyir ki, Turan komandası olsun. Komandası olsun, olsun, oynasın, Neftçini məğlub eləsin, yerli uşaqlar oynasın, komanda formalaşsın. Yəni çox kifayət qədər kiçik büdcə ilə və səriştəli, normal rəhbərlər orada çalışmaqla, iş görməklə və rayonun da rəhbərliyinin dəstəyi ilə Tovuzda çox yaxşı komanda yaratmaq olar. Bəli, komanda çempion olmaz. Amma məqsəd qoya bilər ki, sonuncu yer tutmaq. Qal Premier Liqada oyna, yerli futbolçu oynasın. İnandırım 5 ildən sonra Tovuzdan yenə yəni, futbolçu. Yəni bugün həmin o klubları saxlamaq üçün və yaxud da düzgün futbol marketinq sistemi həyata keçirilməlidir ki, yəni fikirləşirlər ki, mən bu komanda deyək ki, hansısa bir klubu yaratdım. İbtidaydan, ibtidaydan nə qazanacam bundan? Ayso, bunu anlamaq. Bunu anlamaq lazımdır ki, futbol sosial layihədir. Sən futboldan pul qazana bilərsən nə baxsa, amma İtaliyada başa düşürsən, dünyanın yalnız 6-7-10 ölkəsində sən futboldan pul qazanarsan. Türkiyədə çünki orada fantastik maraq var. Mən də əgər pulum hətta varsa deyirəm, niyə klubu mən yaradıb, o pulu hava yerə xərcləməliyəm? O ritorik sual, onun cavabı yoxdur. Sən futbolu sevirsənsə, bununla məşğul olmalısan. Futbol sosial layihədir. Futbol sosial layihə olmalıdır. Bu sənin yalnız mənəvi ehtiyaclarının güdülməsidir. Yalnız o halda sən pul qazana bilərsən ki, məsələn bugün Qarabağ pul qazana bilər. Necə ki, Batı yaratdı, qazandı. Amma Belarusda 12 komandanın 12-si də Batı kimi ola bilməz. Çünki Çempionlar Liqasında cəmi bir vəzifə, bir yer var. Bəli. Yəni düşür, Batı kimi komanda 10 ilə yaxındır, oynayır qruplarda, pul qazandı, onun hesabına stadion da yaratdılar. Qurdular və artıq normal Avropa səviyyəli klubdurlar. Aşağı yuxarı hər il Avropa kuboklarında oynayacaqlar, hər il də uğur qazanacaqlar. Qarabağ neçə illərin nəticəsində bu idi, bunu gəldi, pul qazandı. Gəldi, neçə işlədilər, gəldi pul qazandı. Yəni ölkədə yalnız 1-2 klub belə ola bilər. Və yaxud yaxşı iş qursan 4-5 klub belə ola bilər. Digərləri sosial layihə formasında. Onda biz olsa dövlətimiz pul, dövlət pul ayırır, idmana da pul ayırır, futbol da pul ayırır. İlli büdcə ayrılır. Hər bölgədə bir komanda götürüb 1 milyon manat xərcləsə, birinci divizyonda super komanda yaratmaq olar, Premier Liqadan bayraq. Burada indi başqa bir məqam çıxır ortalığa. Bugün 8 komandalı çempionatın deyir ki, 5 komandanı futbol federasiyası dolayısıyla sokar, maliyyələşdirir. Onda yəni biz niyə qınıyırıq axı? Bu ölkədə futbol olması üçün bu qurumlar bunu addım atırsa əgər, niyə qurum? Ya burada qınağın səbəbi ondan ibarət ki, məncə ona görə heç kim qınamır, yəni sokarı... Yox, bilsən necə, deyirlər ki, yəni öz klubları eləyiblər bu komandaları. Bir deyəm, niyə nəsin? Hə, yəni söhbət ona gəlir ki, biz bugün əgər həmin o iş adamlarını və s. futbola cəlb edə bilmiriksə, onlar... İndi onun da, məsələn, onun da bir tərəfi var ki, məsələn, onlar federasiyada onlara məşğul olmalıdır, Tokili, amma o da süni şəkildə mümkün deyil olmalıdır. Mən dedim odur ki, yəni anlamaq lazımdır ki, futbol... Bu futbola pul ayıran insan anlamalıdır ki, bu sosial layihədir. Bu yalnız öz onun yaratdığı komanda onu bir bölgədə deyək ki, bugün mən və yaxud sən ilkin pulun olsa, sən gidib Mingəçevirdəki energetiki bərpa eləsən, dirilsən, o komandanın Premier Liqaya çıxarsan, deyək ki, həm mənəvi zövq alarsan, həm də adını Mingəçevir futbol tarixində əbədiləşdirərsən. Sənin qazancın bu olacaq. Okey, sən bir neçə il işləyərsən, çempion olar Mingəçevir, energetik Mingəçevir, düşər Çempionlar Liqasına, müntəzəm olaraq orada oynayar, artıq ildə 25-30 milyon pul qazananda sən də o xərclədiyin pulları geri qaytarmalısan. Amma bu bir günə, bir aya, bir ilə olmayacaq. Bu illərin zəhmətidir. Buna belə yanaşmaq lazımdır. Belə yanaşılmadığı təqdirdə mümkün deyil. Bu olmayacaq. Dünyanın əksər yerlərində insanlar futbola belə yanaşırlar. Ona görə də hansı mənada işlər olur. Amma futbolun böyük pullar qazanmaq istəyirsən, onda ged Almaniyada işlə. Yəni bu
Sport 24.az saytının informasiya dəstəyi ilə sizə Azərbaycan Radiosunda Ekstra Time proqramını təqdim edirik. Qonağımız isə CBC Sport kanalının şərhçilər qrupunun rəhbəri Rüstəm Əfsərlidir. Bizə yazan dinləyicilər var 050 25 52 105 WhatsApp nömrəsinə 30 34 nömrəli abunət yazıb ki, salam qonağınızla salamlayıram, təşəkkür edirik. Mənə də gəlir ki, millidə disiplina yoxdur. Unutmasınlar, bizim oyunçular Braziliya millisi öz başınalığa görə Ronaldinho kimi dünya ulduzunu millidən qovdular. Amma görünür, bizdə hələ də belə futbolçular var ki, onlar nəyəsə arxayınlar. Görsən, bax, bayaqdan biz 35 dəqiqədə müzakirə edirik. Nə qədər fərqli fikir var. Hər kəs milli komandanın uğursuzluğunu və Azərbaycan futbolunun öz fikrincə bu vəziyyətdə olmasını müxtəlif səbəblərlə qərar verir. Bu o deməkdir ki, bütün bunların hamısı var. Yəni bir o deyil ki, futbolçular zəifdir. İki, o deyil ki, federasiya yalnız federasiya günahkardır. Üç, yalnız o deyil ki, yalnız klublar futbolçu demək uşaq futboluna diqqət etdirmirlər. Dörd, o deyil ki, baş məşqçi futbolçu tamam. Bütün bunların hamısı var. Bütün bunların hamısı birləşir, toplaşır və kompleks problem ortaya çıxır. Biz öyrəşmişik, yəni daha çox insanlar öyrəşiblər ki, cavabdeh olan insandan istəsinlər. Bəlkə də yəni aşağı yuxarı haqlıdırlar. Yəni burada bir həqiqət də var. Amma anlamaq lazımdır ki, bütün bunlar hamısı kompleks şəkildə olmalıdır. Şəxsi ambisiyalar kənara qoyulduğu anda Azərbaycan futbolunda ən ibtidaidən mürəkkəbə gedirəm. Yəni ən aşağı uşaq futbolunda 10 yaşlı komandaların valideynlə müəllim məşqçi münasibətlərindən tutmuş, milli komandanın baş məşqçisi ilə federasiya münasibətlərinə qədər bütün bu hierarxiyada şəxsi mənafələrin kənara qoyulması, futbol veteranlarının çıxış yolu verməsi, danışması, nə isə göstərməsi, təcrübəsini bölüşməsi alacağı halında bütün bu problemlər aradan qalxacaq. Yoxsa azarkeşin işi nədir? Azarkeşin işi pis olanı tənqid eləməkdir. Azarkeşdən başqa bir şey də gözləməyə ehtiyac da yoxdur. Amma mütəxəssis çıxış yolu göstərməlidir. Nəyi necə eləməliyik? Yoxsa yəni qısılmaqla, bağlanmaqla nə isə aradan qaldırmaq. Bizə Facebook səhifəmizdə kifayət qədər mesajlar gəlib. Ona görə də tənqid var əsas məsələ. Var, var oxuyuq. Yoxsa hələ ki yoxdur. İnkişaf klub səviyyəsində var. Bu Ziko yazıb. Bunun səbəbi isə legionerlərdir. Amma neçə il əvvəl nə qədər klublar var idi bölgələrdə, amma indi yoxdur. Səbəb isə hər kəsə bəllidir. Başqa atımın adını hallandırıb əslində. Bakı birinciliyi fonunda nə inkişaf gözləyirsiniz millimiz və klublarımızda? Tamamilə razıyam. Bakı birinciliyi fonunda nə inkişaf, nə milli komanda, nə də klublarımızda inkişaf mümkün deyil. Amma bizəm bir şey anlamaq lazımdır. Bax, gəl, baxaq 2005, 2006, 2007, 2008, 2011-ci, 12-ci ilə qədər. Halısa 7 il. Azərbaycanda onlarla klub yarandı. Hər əsli 20-25 milyon avro pul xərcləyirdi. O vaxt manat pul xərcləyirdilər. Asa avroya yaxın idi, bir-bir idi. Aşağı yuxarı eyni məbləğ idi. Nə oldu axır? Hanı Bakı? Hanı Xəzər Lənkəran? Səbəblər nədə görək? Səbəblər çünki yarıtmaz fəaliyyət oldu. Şəxsi ambisiyalar. Yalnız mən çempion olmalıyam. Belə olmalıyam. Bax, Bakıda akademiya, Bakı futbol klubunda akademiya quruldu. Pis yaxşı Mahir Mədətov çıxdı. Demək ki, bugün oynayan futbolçular var. Bakı futbol var. Və Lənkəran akademiyalarından çıxdı. Bu gün Azərbaycan futbolunun ümid yerlərindən biridir. Deyə Mahir Mədətov ki, Avropaya gedib futbol oynayır. Mahir Əmrəli artıq. Yəni özü istəyir. Əvrə şey olmalı. Demək ki, hələ Bakı futbol klubunda, yəni işləyənlər, çalışanlar oradan məndən inciməsinlər. Bu həqiqətdir, reallıqdır. İşlər o qədər də səmərəli, səriştələ formada qurulmamışdı. Amma yenə də görsən, balaca bir qığılcımdan yenə nəsə çıxdı. Bunun davamını gətirmək lazım idi. Bu da sadəcə şəxsi ambisiyalar ortaya çıxdı. Pul xərclənir, bacardığım qədər qazanım məsələsi ortaya çıxdı və gəldi belə bir mənzərə. Yəni bu gün deyirik ki, Premier Liqada klubların sayını artıraq. Yaxşı, artıraq olsun 12. Kim zəmanət verə bilər ki, həmin o gələn 12 komand, indi 8-də 4-ü gəldi. Gəldi, bıraxdıq yüksək liqaya. O bir neçə əlin digər adını çəkdiyim və çəkmədiyim komandalar kimi idarə olunmayacaq. Elə bir zəmanət var. Yox, təbii ki. Və üstəlik onların ümumiyyətlə mövsümü başa vurub vurmayacağı hələ bəlli deyil. Bəli. Yəni bu çempionat yekunlaşacaq yoxsa yox. Amma mən yenə deyirəm, 100% razıyam. Mütləq milli çempionat, Premier Liqada komandaların sayı artırılmalıdır. Və fikrimcə bu sonuncu yox. İkinci, üçüncü addım olmalıdır. Birinci, biz aşağıdan düzəltməyə başlamalıyıq. Çünki birinci divizyondan yüksək Premier Liqaya rəqabət olmasa, Premier Liqa yerində sayacaq. Bu, təbii bir şeydir. Birinci divizyonda qoy olsun bölgə komandaları kiçik büdcə ilə oynasınlar, yerli futbolçular oynasın. İnanın ki, təcrübə yığacaqlar. Sadəcə orada meydançaları düzəltmək lazımdır, stadionları düzəltmək lazımdır. Birinci divizyondan hər il bir komanda çıxanda pul xərcləyən adam da həvəslənəcək, gələcək yüksək liqa. Düzdür, mən başa düşürüm, orada lisensiya tələbləri var. Bu lisensiya tələblərinə uyğun gəlmək lazımdır. Bunun da hansısa formada məncə biraz layallaşdırmaq olar. Yəni, biraz yüngül var, yumuşatmaq olar. Birinci divizyondan yüksək liqaya
rəqabət olmasa çox çətin məsələdir. Rüstəm, birinci divizyonda mübarizə aparan komandaların ümumiyyətlə vəziyyətinə xəbərin var da? Yəqin ki, onlar hansı durumdadırlar? Onlar yəni Premier Liqaya hansı belə üzlə gələrlər? Yəni təbii ki, bugünkü durumdakılar mümkün deyil. Başqa nə gözləyir? Biz yəni, belə baxanda çempionatda 8 komanda olmağı normaldır da. Hə, yəni bugün üçün təbiidir. Çünki komanda yoxdur faktik olaraq. Çünki bölgələrdə bölgə rəhbərliklərinə yəni elə bir ciddi marağı yoxdur futbola. Bugün Gəncədə yəni komanda sağ. Təkəpəzi belə dedilər. Son olaraq xəbərlərdə yoxdur, artıq yəni, ləğvini nəzərə tuturlar komanda ümumiyyətlə. Böyük ürəyə fəaliyyətini dayandırmaqsı məsələsi. Yəni, aydın, təbii ki, biz anlamalıyıq ki, bugün bizi Ağdaşdan, deyək, digər şəhərlərdən dinləyənlər inciməsinlər. Amma sən anlamaq lazımdır ki, bugün Tovuzda Ünyesevir'de Gəncədə ənənə olub da. Bu ənənə çox vacib bir şeydir. İlk olaraq bunlardan başlamaq lazımdır. İmişlidə. Hə. Yəni Qusar, Lənkəran, Gəncə, Ünyesevir, Tovuz, Yevla, İmişli, hə. Hər zonada Zaqatala. Bu zonalardan Naxçıvan, bu zonalardan ki yavaş-yavaş komandalar normal formaya gətirib çıxarsalar və inanın ki böyük pullar lazımdır. Üstəlik azarkeşlər də futbola acıdılar. Bölgə region liqasında yəqin ki özün də izləyirsən. Ondan sonra artıq digər bölgələr də yavaş-yavaş gələcəklər bu tələblərə cavab verməyə başlayacaq. Sabir İsmayılov yazıb bizə, yeri gəlmişkən hörmətli Nəcər, sizə yaza bilərsiniz 050 25 52 105 bizim WhatsApp nömrəmizdir və Facebookdan da ilkin baba səhifəsindən yayımlanır bizim efirimiz. Sabir İsmayılov yazıb ki, salam, necə düşünürsünüz? Azərbaycan Premier Liqasında legioner limiti Azərbaycan futboluna təsir edirmi? Təbii ki, biz bu barədə biraz əvvəldə danışdıq. Yerli qeyd edib ki, yerli oyunçular bu limitdən istifadə edərək çox arxayındılar və lazımi qədər məşq etmirlər. Əgər həmin limit ləğv olunarsa, inkişafa səbəb ola bilər. Tamamilə doğrudur. Bundan başqa Kamran Yaqubov yazıb ki, Yurçeviç oyunçuları tanımır. Bu 100% ümumiyyətlə xəbər veriblər ki, Emin Mahmudov Azərbaycanda ilin oyunçusu seçilib. Nə ehtiyatı saxlayır? Bu məşqçinin seçimidir. Mən həmişə çalışıram ki, sən biz Yurçevicdən soruşaq, Yurçevic öz səhət tələblərini qoyacaq da ortaya. Sadəcə Emin Mahmudov oynatmadığına görə Yurçevicin boğazına yapışmaq lazımdır ki, oynatmasa Emin Mahmudovu, onda nəticə ver, deyək. Bəli. Nəticə verə bilmir, onsuz da cavab verəsi bir şey yox. Bundan başqa uşaq futbol mövzusunda haqlı olduğunu söyləyib və süni otlarda, ot örtüyündə oynayır futbolçu uşaqlar. Bu problemdir. Yəni. Əslində bir şey, mütəxəssislər bunu çox gözəl bilirlər. Mütəxəssislərdən soruşa bilərsiniz ki, müəyyən bir yaş dövrünə qədər süni örtü o qədər də rol oynamır. Çünki uşaqlar istəri vaxtında, vaxt əvvəllər, tək Azərbaycandan danışmamı, bütün dünyada asfaltda oynayıb gəlirlər. Amma dalğa arenada küləyin qabağında yox da. Aydındır, əlbəttə, lazım. Yəni əvvəllər asfaltdan deyilərək, asfaltdan çıxmısan, gəlmisən futbol oynamısan da. Yəni bu da olub, olubdur. Yəni dedim odur ki, hansısa bir bəlli bir yaş dövrünə qədər süni orta qədər də pis, yəni elə bir qorxulu bir şey deyil. Müəyyən yaş dövründən sonra o fiziologiya insan artıq bədən formalaşandan sonra sümükləri uşaqların böyüməyə başlayandan sonra əzərlərdə dəyişikliklər getməyə başlayandan sonra süni örtük keyfiyyətsiz süni örtük mənfi təsir göstərir. Yəni bundan razıyam, bu 100%-dür. Ondan qaçmaq lazımdır. Amma nəzərə almaq lazımdır ki, ot örtüyünü saxlamaq lazımdır da. Pərviz Musayev salamlarını çatdırır. Əleyküm əssalam. Bizim həmkarımız Fərid Məhərrəm yazır ki, milli komandaya niyə cavan oyunçular daha az çağırılır? Hətta Yurçeviç studiyamızın qonağı olanda mən ona gəncləşmə siyasəti ilə bağlı sual vermişdim və burada studiyada qeyd etmişdi futbolçuların adlarını, hətta o kağızı mənim üzərimə atmışdı. Yəni mətbuat konfransında da bununla bağlı mən onu xatırlatma etdim ki, yəni bunu etmişdiniz. Niyə? Hanı gəncləşmə siyasəti? Soruşduq. Onda geri unut. Onda yenə 5-1 olacaq Slovakiya. Sən seçim eləməlisən. Bir şey var da Rüstəm, sən deyirsən ki, yenə də 5-1 olacaq. Amma bəlkə daha çox ucuzacaq. Bir şey var. Həmin o gənclər dəstəyini ucuzlara başa düşürsən. Başa düşürəm, amma gəlib biri var ki, gənclər mübarizə aparsın meydanda. Bilmirəm, Liechtenstein oyunu bir kənara qoyuram. Sadəcə Slovakiya oyuna qayıtmaq istəyirəm ki, yəni gənclər bugün biz futbolçuları qınayırıq. Qara Qara evi, bədavisi və yaxud da ki, elə oynayan digər Səlahət Ağa evi. Hamısını. Yəni konkret adları çəkmirik. Bir daha söyləyirəm ki, biz onları klub futbolçu komandalasının, yəni komandaların oyunçusu o yox, milli komandanın futbolçuları olaraq müzakirəyə çıxarmışıq və heç olmasa həmin o gənclər gəlsinlər, bəlkə mübarizə aparar. Meydanda ucaq, amma mübarizə görə. Aparsınlar, apararlar, Liechtenstein udardılar da. O da bir həqiqətdir. Yəni, yəni bir sən necə, burada biz seçim eləməliyik. Ya sən Azərbaycan çempionatını gənclərə üstünlük verməyə başlamalısan, onda nəticəni unut. Bu uzun perspektivli nəticə olacaq. Yəni gənclər oynayacaq, təcrübə. Əsas söhbət yəni milli komandadan gedirsə də təbii. Nəticəni unut deyəndə onsuz da biz nəticə qazanmırıq ki. Təbii ki, amma heç olmasa bu heyətlə az çox nəsə yığırsan da, yəni 3 xal, 5 xal, 10 xal yığırsan. Yəni çünki bax mən biz indi 3 oyunda 3 məğlub olmuşuq. Xorvatiya oyunundan sonra milli komandadan Bostana bir daş atan adam gördün.
Yox. Çünki başa düşürsün ki, Xorvatiya məğlub olmalı idi də, yəni bu nə olur o, hansı hesab nə olur olsun. Amma Slovakiya Macaristan məğlubiyyəti insanların qəlbinə yara kimi düşdü. İnanın, indi sentyabrda ya zəlzələdən, ya vəlvələdən, doğrudan da bir komanda çıxsa futbol oynasa, ya bir dəyişikliklər olsa, tox ki, məşqçi dəyişikliyi olsa, amma komanda çıxsa nəticə qazansa, insanlar o 5-1 unudacaqlar Slovakiyanı. Bu qələbə, çünki Azarkeş üçün milli komandanın bir qələbəsi də belə vacibdir. Yəni tam olaraq gözünü yumub ancaq gənclərə bırax oynasın. 10-0 düşsün, bunu azərkeş qəbul eləməyəcək. Bəzən də aqresiyadan çox sözlər də deyilir, yəni həmin vaxt. Atanur Cəfərli salamlayıb və yazıb ki, Sokar, Səbail, Sabah kimi klublar yaratmaq əvəzinə elə o pulu bölgə komandalarına versin də. Yəni, Bakı çempionatı yaratmaqdansa, bölgələrdənsə komandaya dəstək olardı və bilərdi ki, hansısa bir bölgədə, bugün düzü Sumqayıtı, biz o qədər bölgə sahibizə Qəbələdə. Razıyam, yaxşı fikirdir, yəni kifayət qədər rasional təklifdir. Sadəcə bir də biz futbolun içində olmuşuq, az çox indi klublarda da mən çalışmışam və jurnalistlər azarkeşlərdən futbol təsərrüfatına bir köynək daha yaxındılar. Yəni bunu hər hansı bir təkəbbür kimi qəbul eləməsinlər bizim dinləyicilərimiz və izləyicilərimiz. Rica edirəm, xahiş edirəm, amma sadəcə olan reallıqlar deyim. Biraz bölgələrdə klub yaratmağın çətinlikləri var. Fərdi məsələlər var orada. Yəni məsələn bu gün tutaq ki, deyək, X rayonu adı seçməyəcəm ki, ikinci məsələn. X rayonunda Rüstəm adlı bir rayonda gedirik bir komanda yaradırıq. O rayonda bir 30 il əvvəl deyək ki, futbol komandası olub, orada bir veteranlar olub, mütəxəssislər olub, deyək, işləyirlər, çalışırlar. Orada futbol komandası yaradırsan, ən birinci sənin üzərinə o veteranlar gəlir ki, mən burada işləməliyəm. Yəni səriştəsi bəli, veteran olduğuna görə okey, götürsən. Amma axı bir də müasir futbol, əvvəlki futbol deyil. Burada müəyyən biliklərə malik olmalısan, yəni. Təbii ki. Okey, yaxşı, bunlarla bir şərait yaradırsan. Sonra o zonada idmana cavabdeh olan şəxslər, ağsaqqallar onlar gəlir ki, qardaş, biz bu işin nə olmalıyıq? Sən də deyirsən ki, mən axı bəs mənim müəyyən yəni, kənar müdaxilələr çox buranın, olur. Bəli. Buranın belə qaydaları var. Orada biraz bölgələrdə komanda yaratmaq, saxlamaq biraz çətindir. Heç bir halda mən bunu bəraət, bəhanə yəni, kimi şey nəzərə salmıram. Futbol Federasiyası yəni, və yaxud indi Sokar deyir, Futbol Federasiyası əgər bölgədə rəsmi komanda... Hə, saxlamağa borclu deyil. Hələ Sokar saxlayır, sağ olsun. Heç kim borc deyil. Mən Sokar, yəni sponsor olaraq Sokar deyirəm. Yəni, bugün Sokar bu klubları saxlayırsa və bölgədə hər hansı bir komanda yaradırsa, o klubu da saxlayırsa, mən inanmıram ki, ora başqa kimsə müdaxilə etsin. Onsuz, çünki bunun sponsor oldu, maliyyələşdirən oldu. Yəni, mən pul verəmsə, sən niyə Olmur, amma yəni biraz daha çətindir, deyək. Fərid Məhərrəm yazıb, milli komandada baş məşqçi dəyişikliyi lazımdır, yoxsa oyunçuların və hansı səbəbə görə? Oyunçuları dəyişə bilməzsən, ən rahat dəyişiləsə adam baş məşqçidir, şübhəsiz, bunu anlamaq lazımdır. Oyunçuları sən dəyişdin, hə, yaxşı, əlin və əlini çıxartdın. Kim gəlib o, məşhur kinoda dedik, kim gəlib, mən gəldim oturdum, Braziaqa gəldi oturdu, mənim çıxı məsələsi. Gəldi, kimi çıxaracaqsan, yəni aşağı yuxarı 50 futbolçudan ibarət hovuzum var, onu da, yəni futbolçu hovuzu deyək də, onun bir 20-30-u bugün Premier Liqa səviyyəsində ancaq cavab verir, qalan 30-u milli komanda səviyyəsində hardansa gəlir çatır, olan da bəziləri məsələn təsadüfən gəlib düşüb, bəziləri layiq olmadığı formada gəlib düşüb. Yəni futbolçuları dəyişə bilməzsən. Ona görə bütün dünyada baş məşqçi dəyişikliklər daha çox olur, nəinki futbolçu dəyişiklikləri. Baş məşqində dəyişsən mən düşünürəm ki, elə bir qlobal ciddi dəyişiklik olmayacaq. Ağa Yusifov yazıb ki, məncə Ağabalanın millidə əsas heyətdə oynamağı gülüncdür və birbaşa məşqçinin səhvidir. Bu mövqedir, yəni. Kənan Hənifəyev, Rüstəm yığma komandanın məşqçisi olsaydı, Slovakiyaya qarşı hansı taktika ilə komandanı meydana çıxarardı? Bu biraz etik deyil. Təşəkkürlər Kənana sola görə. Etik deyil bu. Yəni, mən məşqçi kimi danışamıram, jurnalist kimi danışa bilərəm. Bir gün bir çox maraqlı bir gülməli, amma həm də doğrudan bir acı zarafatdır, amma doğrudan da yaxşı zarafatdır. Bir ifadə eşitdim əmkəlanın birinin adını çəkməyəcəm, heç bir adı çəkməyəcəm. Yenə deyəcəksiniz ki, hər şey dedim, bir dənə adları demirsən, yəni etik deyil, amma sadəcə deyim. Hətta sosial şəbəkədə adı bir status yazanda həmkarlarımız yazır ki, ad çək. Ad çək, reallığı bilin deyə. Kimsə dedi ki, bizim Azərbaycanda o vaxt ilə çox belə hər kəsin necə deyirlər, lağ obyekti elədiyi bir məşqçi var idi. Böyük səviyyədə futbol işləmək, futbol təsərrüfatında daha çox insan. O dedi ki, məsələn, baş məşqçi o olsaydı, komanda 5-1 uduzmazdı. 1-0 uzardı. Çünki 11 nəfərə qoyacaqlar müdafiədə oynayın da. Yəni biz sən avtobusa. Hə, burada yəni anlamaq lazımdır ki,
Hə, hansısa biz Slovakiyadan zəifiyik, utduq bir dəfə, oyunu özümüzü aldatmağa mənası yoxdur. Hə, bir oyun utduq, o deməkdir ki, biz super səviyyədə futbol oynayırıq. Yəni, Slovakiya düz deyil, Yurçevic dedi ki, Slovakiyadakı hansısa bir futbolçunun dəyəri, amma bir tərəfdən haqlıdır o cəhətdir. O haqlıdır, amma o da bəhanə deyil. Axı, sən bilirsən hara gəlirsən. Yox, bəhanə deyil, təbii ki. Orada futbol, yəni komandanın elə kökləməlidir ki, futbolçular həmin o futbolçularla fərdi birə-bir mübarizələrə girişməsinlər. Komanda oyunu göstərsin. Çünki istərsəməz uduzacaqlar onu görə-birimlə və nəticəni gördük. Yəni, bugün sən narazısan, tox ki, sağ cinah müdafiəsi Maksim Medvedevdən. Çıxart Maksim Medvedevi heyətdən. Kimi qoyacaqsan müdafiə? Heç olmasa o səviyyədə futbol oynaya biləcək adam. Yoxdur yəni. Sabir İsmayılov yazıb ki, olaraq amma bir məsələ. Amma yenə deyirəm, bu heç bir halda, bizim dinləyicilərimizə deyim, heç bir halda əşi belədirsə onda futbol düzəlməyəcək anlayışı deyil. Həmişə çıxış yolu var, mümkün deyil. Yəni bunun üçün sadəcə biraz burada yəni iki məsələ var da. Ya səbirli olmalısan, gözləməlisən ki, gənclər inkişaf eləsin, yeni bir nəsil formalaşsın, ya da beləcə necəsə yola verməlisən və paralel o iş aparmalısın. Sabir İsmayılov yazıb ki, əlavə olaraq bir məsələyə də toxunmaq istərdim. Bu ilin fevral ayında AFFA illik hesabatında vurğulandığı kimi Tovuzda futbol akademiyası açılıb. Bu haqda ətraflı açılır, məlumat. Açılır. Evet. Açıqlama vermişdi. Bizim Sport kanalında Elxan Məmmədov açıqlamasında iki dəfə vermişdi. Tovuzda futbol akademiyası iş gedir artıq. Bildiyim qədərlə sənədləşmə prosesi yekunlaşıb. Orada stadion var. Tovuzda bilirik. Tovuz şəhər stadionu. Hı-hı. Orada balaca bir baza da var idi komandanın. Onu biraz təkmilləşdirəcəklər. Daha bir meydança salacaqlar. Gəncədə bir əlavə bir meydança salınması indi artıq gündəmə gəlib bu günlərdə olmalıdır. Bildiyim qədərə məndə olan məlumata görə Gəncə şəhər stadionunda komanda yoxdur. Yəni. Meydan kəpəz belə artıq o qapıların bağlayıb gedir. Meydança var amma komanda yox. Əvvəli komanda vardı, meydan yox idi. İndi meydan az çox nəsə düzəldi deyirlər. Bizim dostumuz eyni zamanda həmkarımız və PFL-də çalışan həmkarımız Elgiz Abbasov yeri gəlmişkən yeni vəzifəsinə. Elgizə də uğurlar. Bəli, çox ağır işin altına girişib, bilənlər bilir, ona uğurlar. Salamlar, inşallah çalışırıq ki, gələn mövsümlə bağlı yeniliklər edək yazıb biz. Gözləyirik. Biz də maraqlıyıq onda əlbəttə hamımız. Müşfiq Məmmədov yazıb, Kəpəz Azarkeşidir eyni zamanda Müşfiq. Düşünmürsünüz ki, futbolumuzun başına futbolu bilənlər gəlməlidir. Söhbət həm klublar, həm də ki, təbii ki, milli komanda səviyyəsində gedir. Yəni, bugün təbii ki, hər bir məqamda, istənilən məqamda AFFA baş katib hədəf olur və bu sosial şəbəkədə. Yox, bilirsən necə, indi burada məsələnin bir tərəfi var. Gənə hətta istefa şüarlarda səslənmişdi Slovakiya ilə oyunda. Bəli, bəli. Burada açıq demək lazımdır. Mən düşünmürəm ki, bunu kim özün Elxan Məmmədov AFFA baş katibi özü haqqında istefa xəbərləri və sədaları eşidəndə bundan belə çox vau wow, təəccüblənir ki, vay vay vay, necə oldu mənim belə oldu. Mənə gəlir ki, belə bir misal var da, lətifəsi İraq əlbəttə. Amma müharibəyə gedən kəfəni hazırlayıb getməlidir. Çünki müharibədə bilirsin ki, sənin başına sığallamayacaqlar. Yəni, bu aydın məsələdir. Bu döyüşdür. Və bugün istənilən sahəyə cavabdeh olan yüksək ranqlı şəxslər bunu anlayırlar ki, uğursuzluq olanda onlardan soruşacaqlar, uğur olanda da onların ayağına yazacaq. Bu tamamilə təbii bir şeydir. Sualım, mən bir fikir var idi. Müşfiqin, Gəncəli Azarkeşin fikrinin zəhmət olmasa. Futbolumuzu başlayalım. Hə, bax, bu çox incə məqamdır. Ümumiyyətlə, hər işdə işi peşəkarlar olmalıdır. Hər iş, hamı öz yerində olmalıdır. Təəssüf ki, bugün bir çox sahələrdə olduğu kimi Azərbaycan futbolunda da bir qrup insan var ki, öz yerində deyil. Həm yaxşı mənada, həm pis mənada. Yəni, ona layiq olub olmayanlar da var, layiq olmayansa bir postlarda olanlar da var. Məsələn, deyil. Amma çox geniş anlayışlı futbolu bilən adam. Bu kim olmalıdır? Futbol mütəxəssis olmalıdır. Mütləq keçmişdə futbol oynamalıdır, yoxsa yox. Sənə bu suala cavab var? Yox. Mən düşünürəm şəxsən, şərt deyil ki, o adam keçmişdə futbol oynasın. Çünki menecment meydanda oynamır. Futbolu bəli daxilindən bilmək, hiss eləmək, idarə etmə ideoloq olmalıdır. Yəni, şərt odur ki, futbol oynasın, ya oynamasın, vaxtda futbolçu karyerası olsun. Bu gün UEFA-nın bəli Platini gəldi oldu da. UEFA prezidenti. Sonra FIFA prezidenti səfərbəsi oldu, yəni namizəd idi. Nə oldu axırı? Mən də bir məqam deyəcəm. Sonra ondan əvvəl Leonard Johansson. İndi bir məqam deyəcəm. Sonra həmkarlarımız xüsusilə deyirlər ki, mən federasiyanın tərəfini tuturam və yaxud da baş katib Elxan Məmmədovun tərəfini tuturam. Yox. Sadəcə bugün, yəni bugün Azərbaycanda bir sıra tədbirlər keçirildi. Futbolla bağlı olan tədbir, xüsusilə Avroliqanın final mərhələsi. Və bu mərhələdə baş katibin rolunu heç kim vurğulamadı. Vurğulamayacaq əlbəttə. Yaxşı heç kim Ya bu təbii bir şeydir də, elə ki, yəni mən bunu da qeyri-adi bir şey kimi qəbul eləmirəm. Çünki neqativ insanlarda daha emosional hisslər oyadır. Son 4 dəqiqəmiz var. Kifayət qədər suallar var, yazanlar. Zahir Xudiyev yazıb ki, gənclərmə siyasət ümumiyyətlə boş söhbətdir. Məncə millidə kim formadadsa oynamalıdır. 35 Bəli. Yaşında olsa, 17 yaşında olsa formada olan oyunçu çağırılmalıdır. Bəli. Sabir İsmayılov, çox sual verdiniz. Bugün əlavə olaraq bir məsələyə toxunmaq istərdim. Bu barədə
sualı cavablandırdıq. Ağa Yusufov yazdı ki, məncə daha az maaş versinlər futbolçulara. Futbolçular bu halda öz üzərinə inanın ki, çıxış yolu deyil. Çalışıb və sər bunları yazıb. Bundan başqa Taliyyət Elmanoğlu çempionat Prasneşkin də vaxtında eyni idi. Qurban Qurbanovun vaxtında eyni idi, Yurçevicin vaxtında eyni idi. 8 klub və aşağı səviyyəli, amma Prasneşkin vaxtında oynatdığı futbol adama həqiqətən zövq verirdi yazıb. Tofiq Mustafayev yazıb ki, amma baxanda bax biz də sözünə kəsdim, sən də sualları incələməmdin. Baxanda nə qədər prinsipal fərqi var. Hə, Prasneşkin vaxtında daha yaxşı futbol oynuyordu, biraz daha çox xal yığdı. Amma prinsipial olaraq, qlob olaraq fərq nə qədərdir? Yəni, nə bir fərq var? Yəni, Prasneşkin vaxtında nəhəng deyildi, Qurban Qurbanov vaxtında da... Yəni, wow futbol sərgiləmirdi onsuz da. Heç vaxtda wow futbol oynamamışıq. Tofiq Mustafayev yazıb, SSR yığmasında Avropada yığmalarına məğlub olurdu. SSR yığması da Avropa yığmalarına məğlub olurdu. Azərbaycan yığmasının ən böyük problemi Macaristan və Slovakiyaya məğlub olmalarının əsas səbəbi mübariz komanda olmamasıdır. Bunu yazıb. Yəni, bu 90 dəqiqənin sonucu belə idi. Tək təbii 90 dəqiqənin hər şey yükünü aşmır. Bütün bunlar ümumi prosesdir. Yəni. Fərid Məhərrəm yazıb, məncə milli komandamızda oyunçular milli ruhda oynamırlar, sırf oyun qurtarsaydı canım qurtarardı gedərdim deyirlər. Bunu dəfələrlə şahid olmuşuq, mənə maraqlıdır bu milli ruh oyunçularda Türkiyə kimi nə vaxt görəcək, yəni Türkiyə milli komandasından söhbət gedir. Cavad Şərif... Bir də Türkiyənin Luchescu'nun vaxtındakı milli ruhunu fikir yadınıza salın, Şenol Günəş unudun, görün. Onda necə idi? Cavad Şərifli yazıb ki, özümüzü aldatmayaq, Lap Akademiya yarandı bölgələrdə nə vaxta qədər ki, milliyə oyunçular göstərdiyi futbola görə deyil, başqa səbəblərə görə çağırılır, onda nə uğur olacaq? Yəni, düşüncə var ki, futbolçular sanki kimsə tanışırdı, kimsə adamıdır və yaxud da gəlir. Bax, İlkin, bayaq bir qədər əvvəl bitirdiyini ki, mən indi Afvanın gördüyü son iki dəqiqəmiz biraz deyəcəm. İki dəqiqə bir iki üçün açdı. Qısaca deyəcəm ki, Afvanın fəaliyyət haqqında danışanda mənə elə bilirlər ki, Afvan tərəfini tuturam. Ən böyük problem ondan ibarətdir ki, ən böyük problem deməyə, yəni problemlərdən biri ondan ibarətdir ki, insan fikrini deməyə çəkinir. Mən də çəkinmirəm. Yox, mən də çəkinmirəm. Amma bir qrup insanlar var ki, onlar çəkinirlər. Belə deyəcək filankəsin adamısan. O başqa cür deyəcək filankəsin adamısan. Məhz mövzuya mən necə başlayayım? Mənə filankəsin adamsa deyən də filankəsin adamıdır. Bax, o söhbət ondan gedir də. Sənə və yaxud da eyni şey deyən. Bu da şəxsi mövqeydir də, düzdür. Yəni, mən mövzuya necə başladım? Azərbaycan futbolunun problemi nədir? Azərbaycan futbolunda kitrəlik formalaşıb, formalaşdırılıb və yaxud. Və bu çaxnaşmaya gətirib çıxarır. Bu haçalanmadır. Yəni, vahid bir yerə döymürək çəkici. Tamamilə doğru. Haçalanma olduğu anda, yəni, sən milli komandanı tənqid edəməyəcəksənsə, demək ki, AFFA yönlüsən. Milli komandanı tənqid edirsənsə, demək ki, sən AFFA yönlü deyilsən, o biri qrupun adamısan. Yəni, bu, bəlkə də kimsə bu fikirləri bildirməkdə haqlıdır, amma mən şəxsən özümdən danışıram. Aydın dəbə. Belə şey yoxdur, yəni. Zaur Xudiyev yazıb ki, qəşən söhbət idi, sağ olun, ikinizdə minnətdarıq, sağ olun sənə də. Fərid Məhərrəm yazıb, təşəkkürlər Rüstəm bəy və İlkin bəy, suallarımızı oxuduğunuz üçün minnətdarıq, çox sağ olun. Çox şeydən danışmayadıq, amma ümumi qlobal futbol oldu müzakirə. Vaxt edək, biz... Gələn dəfə çağırarsam yenə gələrik. Mütləq, gələn həftədə gələ bilərsən. Müşfiq Məhmədov son olaraq yazıb ki, Rüstəm bəyə təklifimi çatdırın, zəhmət olmasa. Talk show formatını nəsə eləsinlər, oturaq danışaq internet üzərindən olsa belə. Razıyam, çox yaxşı iraddır, yaxşı təklifdir. Bəzi texniki məsələ. Eləyək. Eləyək. Vallahi, mən razıyam. Biz televiziyada da bunu eləməyə çalışırıq. Hazırıq. Bir iki texniki məsələlər var. Təbii ki, təəssüf ki, bizdən asılı deyil. Onları həll edəndən sonra mütləq olacaq. Biz də, mən də söz verim ki, radioda həmin debat eləyərik. Belə, sözümüz söz üzərində duracağıq. Təşəkkür edirəm, minnətdaram. Təşəkkürlər, radio qulaqlar üçün darıxmışdım açıq. Çox xoş oldu bugün sənin ünsiyyətdə olmaq, minnətdaram. Hər kəsə təşəkkürlər bizə yazdığınız və vaxt ayırdığınız üçün. Belə, hörmətli dinləyicilər, Ölkənin Əsas Radiosunda Sport 24.az saytının bizim təqdim etdiyi siz Extra Time proqramını dinlədiniz və Veliş İlkin Babayev təqdim etdi, yayımı rejissoru Anar Məmmədov idi. Sağollaşıram sizinlə, çünki Azərbaycan Radiosunun efirində xəbər vaxtı olacaq. Rüstəmə bir daha təşəkkürlər. Minnətdaram. Və sonda sənə bir hədiyyəm də olacaq. Park Sinemaya 2 nəfərlik dəvətnamə. Xoş istirahət arzulayıram. Uğurlu yayımlar arzulayıram. Minnətdaram. Təşəkkürlər.